Aytən xanım, hansı bürc ilə münasibət daha uğurludur? Qoç yoxsa əqrəb? Qoçlar münasibətdə ən cəsarətli tərəfdirlər. Hər zaman partnyora ilk münasibəti onlar təklif eləyirlər. Amma tez-tez partnyor dəyişmə ehtimalları çoxdur. Əqrəblər isə daha sahiblənicilər və sevdiklərini sonsuza qədər sevməyi bacarırlar. Ona görə də münasibətdə daha düzgün partnyor seçimi əqrəb bürcüdür. Əqrəb yoxsa oğlaq? Oğlaqlar soyuqqanlı olurlar və sevgi münasibətlərində sevdiklərini göstərməyi sevmirlər. Buna görə də əqrəblər. Əqrəb yoxsa xərçəng? Xərçənglər daha ailəcanlı olurlar, daha sevgini göstərməyi sevirlər. Eyni zamanda partnyor üçün analıq etmə funksiyaları var. Xərçəng əqrəbdən daha 1-0 qabaqdadır. Ona görə də xərçəng. Xərçəng yoxsa buğa? Buğalar daha sabitdirlər. Sevdikləri ilə gözəl zaman keçirmək onlar üçün çox önəmlidir. Eyni zamanda buğa bürcündən gözəl, komfortlu bir həyat yaşaya bilərsən. Ona görə də buğa ilə daha stabil bir münasibət ehtimalı çoxdur buğa. Buğa yoxsa dolça? Dolça partnyoru ilə gözəl söhbətlər edə bilərsən, yaxşı ideya mübadiləsi edə bilərsən, amma buğa münasibətdə daha çox komfortu və sevgini sənə göstərəcək buğa. Buğa yoxsa tərəzi? Münasibətdə buğadan daha çox verici tərəf tərəzi olacaq. Çünki tərəzilər hər zaman qarşı tərəfə daha çox önəm verirlər. Həyatlarını hər zaman partnyorları üçün yaşayırlar. Onlara heç zaman yox demirlər. Özlərini bir növ münasibətə həsr edirlər. Ona görə də tərəzi. Tərəzi yoxsa balıq? Balıq münasibətlərdə daha çox sevgini və öz dəyəri göstərir və qarşı tərəfə əslində özünü qurban eləyir. Amma daha balanslı və stabil münasibət düşünürəm ki, tərəzidə daha çox olacaq. Buna görə tərəzi. Tərəzi yoxsa şir? Şirlər münasibətdə hər zaman özlərini ön plana çıxardırlar. Düzdür, partnyora gözəl, komfortlu bir həyat təqdim edə bilərlər, lakin tərəzi bürcləri hər zaman tarazlı və balanslı bir münasibətin əsası olacaq. Tərəzi. Tərəzi yoxsa əkizlər? Əkizlər partnyorla çox gözəl ünsiyyət, əyləncə yaşaya bilərsiniz, ancaq yenə də tərəzi ilə daha stabil və balanslı bir münasibət olacaq. Tərəzi. Qazanan tərəzilər oldu. Bəli, tərəzilər Venera planetinin idarəçisi olduğu üçün sevgi, ünsiyyət və həyat komfortuna görə tərəzilər hər zaman münasibət mövzularında birinci yerdədir.